Ya Allah, bəli. 3, buyur Abişka. Thank you.
bize kuzu kesere mi? Geliyorum Orhan Bala, gel gel gel. Gel bura, gel bura, gel bura. Gel bura diyorum, gel. Bu Ahmet Bala'nın, bak bu Ahmet Bala'nın tarihi. Bak bu da, bak bak. Hasan Bala'nın tarihi. Öpürüm sizleri. Sağ olun. Allah sizleri var eylesin. Bəli, Eylül Bala məktəbi budur. 13 yaşında pəhlivan. Hasan pəhlivan. O buradadır. Yani bu böyle canlı, öyle bu budur, budur. Çıksınlar görür, Allah korumasın. Biz ne deyirik ki? Anlasın. Ahmet Bala, Allah eylesin 10 yaşında da uşaq çıksın. Ama bu 3 günün Eylül Bala məktəbində bu var. Bütün görülən işler de hamısı göz qabağındadır. Kim de bize irad tutur, böyük səhv edir. Bu kimdə şeyh qut çalan, bu kimdə düddürək çalan. Ay Həsən Bala, Gül Bala, Ahmet Bala. Bəli, Eylül Bala məktəbində hamısı Gül Balalardır. Öpürəm sizləri. Allah sizləri var eləsin. Allah sizlərin sənət yolunuzu işıqlı, nurlu, uğurlu, bərəkətli eləsin. Allah sizləri Elbalanı yaşadın sizlərsiniz. Orxan Kesimə qadınalım. Eldəniz müəllimi yaşayış yeri Gəncə şəhəri iş yerimizdən bir olsa mədəniyyət sarayının qapısı xalqın mallarının üzünü açdı. Biz hazırlıq qəbul eləyək. Nəyi biliriksə? Bəli, bəli, bax burada. Burada bax, bax. Bu sinifdə. Orxan Maver görüm qadınan. Sağ olun, Orxan. Sağ olun. Biskobala, sağ olun. Allah can sağlığı versin. Allah uzun ömür versin. Bəli, Elbala məktəbi, yəni, elə təkcə bu 3-4 nəfərdən ibarət deyil. İndi sağlıq olsun. Uşaqların hamısı toydadır. Allah həmişə toyda eləsin. Sadəcə olaraq, bugün siz də toydasınız. Toyun vaxtına hələ çox var. Ona görə gəlib, yəni, Elbala məktəbini təh qoymuşsunuz, boş qoymuşsunuz. Ayın birindən sonra çox böyük bir işlər görüləcəkdir. Qabaqda inşallah demirəm, çox şeylər olacaqdır. Öpürəm sizləri uşaqlar, sağ olun.